Allah kömeğin olsun. Ben öyle terapi geçirmiş sizi. Yok, o müktü. İnan bizden bulunmuş o. He, onda taramadı. Neresi bir tane koyarsın. O tarafta da var. Ha, böyle koyamadım. Fatiha. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nesta'in. İhdinas sıratal mustakim. Sıratal lezîne en'amte aleyhim. Kad na'udzu bike min şerri mâ şəhidlərimizə rəhmətləsin. Azərbaycan Qarabağ münaqişəsi uğrunda həlak olan, həyatını itirən bütün oğullarımız, qızlarımızın xatirəsi bizim üçün əzizdir. Mənim doğulub boya başa çatdığım Kiçik Nəhdə kəndində də şəhidlər var. Birinci Qarabağ müharibəsində, Vətən müharibəsində itkin düşən bu insanlarımız var. Allah eləsin, onlardan bir xəbər çıxsın. Amin. Bu şəhidlər xiyabanın ərsiyə gətirən, əmək olan hər kəsə Elçin Cəlalova, Rahim Cəlalova, ümumiyyətlə əziyyəti kəsən hər bir kəsə təşəkkür edirəm ki, Kiçik Dəhnə kəndində belə bir möhtəşəm şəhidlər xiyabanı istifadəyə verilib. Mən bilən bu keçən il 2021-ci ilin yanvar ayında istifadəyə verilib, rayon rəsmiləri də iştirak edib. Təşəkkür edirəm. Yəni, xidməti olan hər kəsə təşəkkür edirəm. Cəlalovlara xüsusi təşəkkür edirəm ki, kənddə belə bir möhtəşəm layihəni həyata keçiriblər. Çox sağ olun. Oğlum, sizdən indi də çox ağrıdan. Yavaş, yavaş çıxar. Ya Allah, değerli izleyiciler, hürmetli Azerbaycan halkı, uzun iller hamımızın hele Sovyetler döneminden hürmetle baktığımız, izlediğimiz Aynes kanalında hususi çekisi olan bütün Azerbaycan halkına özünü tanıdan Aytekin Hanım'la bir yerde şehitli kıyabanını ziyaret edildik. Hatırladım ki Aytekin Hanım peşekar jurnalist kimi hem televizyon kanallarında, hem dövrü mətbuatda, uşaqlıqda iz qoyub bugünkü günə qədər gələn bizim tanınmış jurnalistlərdəndir. Öz kəndini, öz obasını heç vaxt unutmur. Nə vaxt bu bölgəyə gələndə, yaxud bir hansısa bir əlamətlər, yaxud faciəvi hadisələr olanda kəndinə, elinə, obasına deyir, insanlarla görüşür, həm söhbət olur. Kəndin xeyir işində, şər işlərində mütəmadi olaraq çalışır ki, iştirak eləsin və öz tövbəsini versin. Bütün şəhidlərin qarşısında baş əyirik, qazilərə Allah şəfa versin. Azərbaycan xalqının gözü aydın olsun ki, 30 ilə yaxın olan bir həsrətdən, utanc hissindən xilas oldu. Ona görə biz bütün şəhidlərimizə borcluyuq, qazilərimizə borcluyuq, onları ərsiyə gətirən valideynlərin qarşısında baş əyirik.
Teşekkür ederim Eldar Bey. Bana da çok hoştu ki ben yeniden Kiçik Dəhnə kəndindəki Şəhidlər Xiyabanındayım. Bayaq dedim, bu Şəhidlər Xiyabanını ərsəyə gətirən hər kəsə, əmək olan hər kəsə, adi bir kiçik zərrə qədər əmək olan hər kəsə təşəkkür edirəm. Mən düzdür, açılışda 2021-ci ilin yanvar ayının 20 sərəfəsi açılış olanda Rahim müəllim mənə göndərmişdi fotoları. Burada rayon rəsmiləri də iştirak eləmişdi. Orada möhtəşəm layihə əsasında qurulub bu Şəhidlər Xiyabanı. Təşəkkür edirəm, yenə edirəm əziyyəti keçən hər kəsə. Mənə də xoşdur. Mən də bir sıravi Azərbaycan vətəndaşıyam. Düzdür, doğulduğum yer Şəkinin indiki keçmiş taxılçılıq safxozu, Urcankiz adına indiki Turan qəsəbəsi məncə. Amma orta məktəb bu kənddə böyümüşəm. Ailəmiz bütün hər cəhətdən bu kəndə, kök cəhətdən bu kəndə bağlıyıb. Mənə də çox xoşdur. Bu mənim heç, mən qeyri-adi bir hərəkət eləmirəm. Bu mənim borcumdur, vətəndaşlıq borcumdur. Mənim rəhmətlik valideynlərim, mənim mərhum atam, Kamil müəllim, Alxasov, o bizə belə tərbiyə verib. Nəinki mənə, mənim qardaşlarım Oqtay müəllimə, Yaşar müəllimə, bacılarım Gültəkinə, Kəmaliyə, bütün nəvələrinə, hamısına bu vətənpərvərliyi, obyektivliyi, düzgünlüyü aşılayıb. Biz o məktəbdən keçmişik, Kamil müəllim məktəbindən keçmişik və mənə çox xoşdur. Çox xoşdur ki, belə bir gündə siz Eldar müəllim düz qeyd elədiniz. Bu günlər biz tarixi qələbəmizə doğru gedirik, 10 noyabra doğru gedirik və uzun illərdir, 30 ildən artıqdır erməni vəhşiliyinin qurbanı olan, erməni tapdağı altında olan torpaqlarımız işğaldan azad olunduğunun bir il tamamını qeyd edirik. Unudulmaz şəhidlərimizi anırıq. Mən bura Kiçik Dəhnəyə Zaqatalanın Dardoqqaz kəndindən gəlmişəm. Qusardan yəni bir şəhid ailəsinə Abakar Hadiyev Qusar hərbi hissəsində işləyib vaxtı ilə onun ailəsinə gəlmişəm Dardoqqaz kəndinə. Avar xalqının nümayəndəsidir. Şəxsən tanıyırdım Abakar Hadiyevi. Çox vətənpərvər bir insan idi. Mənə də xoş oldu ki, onun doğulduğu Dardoqqaz kəndində oldum. Sonra digər bir Mahmud Xudaverdiyev adlı bir Dardoqqazdan olan şəhidin ailəsində oldum. Bilirsiniz, bu şəhidlərin maddiyyatdan çox mənəvi dəstəyə çox ehtiyacları var. Mən bunu gördüm. Buradan salamlayıram. Bir gün də ayrılmışam onlardan. Abakarın anası Firdas xanımı, qardaşı Arifi, bacısı Gülnarı, onun qaynanası var Fatma müəlliməli. Mən Qusarda tanış olmuşdum onunla. Gözəl insandır. Qayna Agili məni Şəkiyə o gətirdi. Yəni, Şəhidlər Zaqatala, Şəki, Balakən fərqi yoxdur bütün Azərbaycan. Mən bu günlərdə Naxçıvandan şəhid olan bir hərbiçimiz haqqında da yazı hazırlamışdım. Mənim üçün fərqi yoxdur. Mən bu yaxınlarda, yəni sentyabrın 27-sində Qusar rayon mərkəzi xəstəxanasında Qarabağ şəhidlərinin xatirəsinə həsr olunmuş Gürşəyin açılışı idi. Mən Qubadan, tədbirdən gəldim ora. Mənim hörmətli dostum, Qusar rayon mərkəzi xəstəxanasının baş direktoru Mübariz Zeynalov mənə söz verəndə mən orada belə bir cümlə işlətmişdim. Biz vətən müharibəsində 2907 şəhid vermişik. İmkanım ola, onların ailəsinin hamısında bir-bir iştirak edeyim. Sonra bir də Qusarın Xürel kəndində Ənvər Şıxaliyevin ailəsində olmuşam. Yəni hələlik 3 şəhidin ailəsində olsam da, amma mənə elə gəlir ki, onların xatirəsini anmaqla bütün şəhidlərin xatirəsini anıram. Ona görə ki, biz onları heç birinə fərq qoymuruq ki, bu Gəncədəndir, bu Naxçıvandandır, bu Lənkərandandır. Özlə Azərbaycan görün necə belə möhtəşəm ölkədir ki, tolerant ölkədir ki, məsələn, mən olduğum ailə Avar xalqının nümayəndəsidir. Ləzgi xalqının, Avar xalqının, saxurların, tatların, ləzgilərin nümayəndələri var bu şəhid olmuş hərbçilərimiz arasında. Onlar Azərbaycanın öz doğma məkanları bilirlər. Abakarın yoldaşı söhbətləyir ki, Abakar heç vaxt avar olduğunu xüsusi vurgulamırdı. Ona görə deyirdi ki, elə avar xalqı da Azərbaycanın bir hissəsidir. Burada yaşayan avarlar da çox millətli Azərbaycanın bir üzvüdür. Yəni, bu şəhidlərin, qurban verdiyimiz şəhidlərin hərəsinin
belə dastan yazmaq olar, olan hərəsindən, ayrı-ayrı ailəsindən. Elə maraqlı faktlar ortaya çıxır ki, ona görə Allah can sağlığı versin. Çox sağ olun. Eldar mənim sizə də sizin bu nurlu səhər həmişə nur açsın, heç vaxt bu nurlu səhərə qaranlıq çökməsin. Yəni ki, bunları işıqlandıraq. Mən belə ümid edirəm və Allah can sağlığı versin ki, növbəti görüşümüzdə biz Mingəçevirə gedək. Bizim kənddən olan Tərxan Qurbanovun ailəsini ziyarət edək. O Mingəçevir Şəhidlər Xiyabanında yürümə bildiyimə görə kəndin girəcəyində də onun fotosu qoyulub. Gələn dəfə, yəni növbəti səfərimizdə Tərxan Qurbanovun ailəsini Mingəçevirdə ziyarət edək. İndi vaxt sarıdan, müəyyən hava şəraiti səbəbindən, İşlərimin çoxluğu səbəbindən gedə bilmirəm. Növbəti dəfə yəqin ora gedə biləcəyik. Çox sağ olun, Aytəkin xanım. Elə bizim qələbəmizi şərtləndirən əsas səbəb də o oldu ki, həmin o 44 günlük müharibə dövründə xalqımız monolit birlik nümayiş etdirdi. Bizim şəhidlərimiz var. Rus xalqının nümayəndəsidir. Bəli. Siz dediniz, Avar xalqının nümayəndəsi, Ləzgi, Avar. Bizdə elə bir fərq olmadı. Müharibə dövründə hamı ölkə rəhbərinin, baş komandanın yanında oldu, umu kişiləri arada olan siyasi müxtəlifliyi, müxtəlifliyi kənara qoyub hamı bir oldu və bu qələbəni bütün dünyaya tanıtdı. Bəli, cənab prezidentə mənim silahlı qüvvələrin ali baş komandanına çox böyük hörmətim. Amma bu Qarabağı almaqda, vətən müharibəsinin gedişində o necə gözəl manevrlər etdi. Bunu geniş xırdalamıram, hər birimiz mətbuatdan, televiziyadan bilirik. Onun dəmir yumruğu, qətiyyətli iradəsi, sonra uzaq görən siyasəti məhz bu qələbəni təbii ki, şəhidlərimizin qanı canı sayəsində bu tarixi torpaqlarımız, Cəbrayılımız var. Qeyd elədi, iki gün əvvəl Cəbrayılın işğaldan azad olunmasını. İndi üzü noyabrın 10-una qədər bu işğaldan azad olunmuş rayonların hamısının azad olunma gününü qeyd eləyəcəyik. Yəni, cənab prezidentimizin qətiyyəti və şəhidlərimizin şücaəti. Uf demədən ermənin üstünə getməsi. Bu, qələbənə aparan yol həm də xalqın birliyi, monolit birliyi, xalqın monolit birliyi. Mən insanlar tanıyıram ki, uf demədən də, yəni bu şəhidlərimizin, mətbuatdan da bilirik, görüşdüyüm adamlar da bilir, onlar uf demədən irəli getdilər. Yaralılar qospitallarda irəli getmək üçün həkimlərlə mübarizə aparıblar ki, biz irəli getmək istəyirik. Amma onlara təbii ki, həkimlər icazə verməyib, qan itiriblər, müxtəlif xəsarətləri olub, amma sağalanlar hamısı. Bəli. Eyni zamanda arxa cəbhədə olan bizim fədakar insanlarımız, həm mənəvi, həm maddi cəhətdən döyüşdə iştirak edən bizim igid oğlanlarımızın ailələrinə. Mən nə qədər görmüşəm, özlərinə, cəbhə bölgəsindən nə qədər yardımlar getdi. Baxın, çoxları indi biz siz qeyd elədiniz, Cavur Rahim özü mən neçə dəfə zəng eləyib həmin dövrdə danışırdım, cəbhə bölgəsinə yardımlar daşıyırdı. Rahim Cəlalov. Bunu hamısını demirik. İndi eyni zamanda adicə bir şey deyək ki, həmin o qələbə sevinci bizdə o qədər yüksəkliyi yaradı ki, bizim o Moskvada işləyən, Rusiyada işləyən oğlanlarımız hamısı, siz qeyd elədiniz, Cəlalov elçinin rəhbərliyi ilə orada çətin vəziyyətdə, iqtisadiyyatın çətin bir dövründə, maliyyə imkanlarının zəif olduğu bir vaxtda kömək elədilər, birləşdilər, Şəhidlər Xiyabanını bugünkü hala saldılar və biz buradan sağ keçəndə, İstəndən qonaq gələndə bizim Şəhidlər Xiyabanına baxıb kəndimizə qiymət verir, dəyər verir. O, orada yaşayan oğlanlarımızın necə cəsur, mərd olduğunu dərk edir. Mən bir şeydə hər şeyə çıxım ki, Eldar bəy, mən 2020-ci il işğaldan sonra işğaldan azad olunmuş rayonlara gedən ilk qadın jurnalistəm. Mən 2020-ci il dekabrın 17-18-i mən Cəbrayıl rayonunun ərazisində olmuşam. Xudafərin körpüsünə baxış ziyarət elədik biz mən hər sərhədçi dostlarımızla. Yeri gəlmişkən bu şəraiti bizə mənə həmin vaxt yaradan Dövlət Sərhəd Xidmətinin rəisi Elçin müəllimə bu nurlu səhər vasitəsilə bir daha təşəkkürümü çatdırıram. Orada mən gördüm, Xudafərin körpüsündə, ümumiyyətlə Cəbrayıldan üzü Xudafərinə gedəndə mən gördüm ki, torpağı bunlar elə günə salıblar. Bu vəhşiliyin analog olmayan bir formasını mən gördüm. Bundan sonra mən getdim, ikinci dəfə yenə Dövlət Sərhəd Xidməti mətbuat nümayəndələri üçün infotur keçirirdi. Yanvar ayının 5-6-sı mən o turda da dəvət olunmuşdum. Bir daha yenə təşəkkür edirəm.
Ben bir şey diyeyim ki, ben oraya her defa gidende Quba alması aparırdım. Quba alması aparırdım, ləzgi çörəyi aparırdım. Quba'nın icra başsız yerdim benim. Bir de hiç ben ona haber vermeden ki ben işğaldan azad olunmuş rayona gidirəm, imkan daxilində belki maşınlarla alma hazırladardı, ama maşınımız, yükümüzə görə o alma, sonra Quba şirniyatı, Quba paxlavası, biz onları Zəngilanın o dağlıq Ermənistanla sərhəd olan Ağbənd zastavasında, Qapançıda hamısında əskərlərimizə çatdırdıq. O özü maraqlı bir şey oldu ki, DSX-nin rəhbər heyəti həmin sovqatdan heç nə götürmədi. Onlar hamısını birbaşa əskərlərimizə verdilər. Çox gözəl ki, hər sahədə olduğu kimi, adı kənd olsa da bizim kənd son bir neçə ildə çox ilklərə imza attı. Yəni siz dediniz, qadın jurnalist kimi ilk dəfə siz iştirak eləmişsiniz o döyüş bölgələrində. Ümumiyyətlə, bu son dövrdə kiçik dəhnə bir daha Azərbaycan xalqına öz varlığını, kimliyini sübut elədi. Buna görə də hər kəs öz peşəsində, öz işində əsl fədakarlıq göstərdi. Elə ki, bütün bunlar, şansı ki siz danışırsınız, bu hadisələri artıq milletimiz yaddaşlara yazır. Bu yaddaşlara yazılanlardan biri de bizim Nurlu Səhərin bugünkü burada çıxış elədiyimiz, şəhidləri ziyaret elədiyimiz anı da yaddaşlara yazır. Xalq şairimiz Xəlil Rıza Ulu Türk'ün sözü olmasın. Bu dünyada otun, suyun, torpağın da yaddaşı var. Sındırılmış bir budağın, söndürülmüş ocağın da yaddaşı var. Nallı çəkmə altıdan sağ qolu çıxan kuklacığın, miz üstündə yetim qalan bir qələmin, vərəğin də yaddaşı var. Azərbaycan tanımışdır vaxtsız qapı döyənləri, qara günlər gətirirkən qan qırmızı geyənləri. Yox, bunu da bilmərik biz keçən günləri, yüz minləri, qanunsuz və məhkəməsiz gülləbəran edənləri. Biz onu unuda bilmədiyimizə görə, 30 ildən sonra həqiqi mənada 44 günün ərzində xalqımız o ermənilərə məğlub eləyərək torpaqlarımızı azad elədilər. Mən burada yatan şəhidlərimizə Allah rəhmət eləsin deyirəm, qazılarımıza Allah kömək olsun deyirəm. Gün o gün olsun ki, Qarabağın azad olunmuş torpaqlarında gedən bu abadlıq işləri tezliklə sona çatsın və hamılıqla oradan qaçanların hamısı öz elinə, obasına, yurduna gedib. Qaçanların yox, qaçırılanların. Məcburən. Mən bir şey de deyim Hamil müəllim, bax belə siz qazilərimizə şəfaət buladınız. Bəli, qazilərimizə dövlətin dəstəyi çoxdur. Bax bizim kənddən Alı Qədirli ilə Nurlu Səhər vermişdi onu. Onun qarşılanma prosesi mənim neçə illik əvvəl apardı, uşaqlıq illərimi apardı. Rəhmətli Əbillah dayı, sonra rəhmətli Zeynal dayı, Zeynallar deyirdik. Məsələn, o zurna səsi götürüləndə, zurna səsi gələndə hamımızın, necə deyim, içimiz göynüyordu da, yaxşı mənada. Çox belə möhtəşəm, çox belə o illərə qayıtdım, necə deyim, atalı analı illərimə qayıtdım, gəncli illərimə qayıtdım, uşaqlıq illərimə qayıtdım, Zeynallar, Əbillah dayı. Mən Məmədiyəyə demişəm, mən istəyərdim ki, elə kəndimizdə zurnaçılığın inkişafına bağlı da, indi burada yeri deyil, bir material da hazırlamaq fikrim var növbəti dəfə. Yəni, Alıya Qədirliyə də, Yaşad Fondu tərəfindən göndərilib Türkiyənin İzmit şəhərinə, orada müalicə olunurdu. İki həftəlik bura bildiyimə görə gəlib, anası dedi, bacısı Tubu dedi, şəfar duluyuram Alıya da. Alı da bax, bizim elə igidlik göstərən, adi çağırışla gedib, qaça da bilərdi, saxladıla bilərdi, nəsə eləyə bilərdi, amma görürsünüz, qorxmadan irəli gedib. Alıya buradan şəfar duluyuram. Allah yastığın yüngül olsun. Gedib baxın, ha. Onlar kəndin şəhidlərdir. Bəli, gedək, soyuq heçlərəmə təşəvvür mən. Bismillahirrahmanirrahim. Allah
Bunlar 30'un dildi de, öyle mi? Ben evet. Bildiğime göre... Aprilin 17'sinde küllenelim bunu da. 30'un dildi. Evet. Allah rahmetlesin. Teşekkürliyim. İlçin Bey'im teşekkürliyim. Rahim teşekkürliyim. Böyle kendimiz şehitlerin böyle hadisesini böyle abedileştirdik. Memur olduk. Yoksa evveler buradan yol geçende... Bin oradan... Dikkatli cəlbilen böyle küçük bir yer. Küçük bir yer, küçük bir yer. Azər Orucoğlu Nəzirov, 73-cü il təvəllüdlü. Allah rəhmət eləsin, kəndimizin ilk şəhidlərindəndir. Yəni, doğrudan biz fəxr edirik ki, bizim bu Qarabağ münaqişəsində bizim kənddən də say seçmə oğullarımız şəhid olur. Azər onlardan biridir, ruhu şad olsun. Amin. Hörmətlə anırıq. Mənim Şəki rayonunun kiçik dəhnə kəndi, 1-ci Qarabağ müharibəsində 9 şəhid verib, 5 nəfər itkindi. Bu 5 nəfərdən indi ya öldüsündən, qaldısından heç bir xəbər yoxdur. Onlara da şəhid statusu verdi. Kiçik dəhnənin 1-ci Qarabağ müharibəsində 9 məlum olan, 5 nəfərdə itkin düşən olmaqla 14 şəhid verib. Biz o kəndin, kiçik dəhnə kəndinin girəcəyindəyik. O həmin onun portreti qoyulmuş şəhidlərdən birinin portretin yanındayıq. Azər Orucoğlu Nəzirov. Rəhmətli Əziz müəllimin nəvəsidir, rəhmətli Oruc müəllimin oğludur. Anası da Sevil xanımdır, səhvləmirəmsə tibbası. Ruhu şad olsun. Mən deyərdim ki, Azər Nəzirov 73-cü ildə doğulub. 92, yəni 1-ci Qarabağ müharibəsində şəhid olublar da, bunlar şəhid olub. Onların dövründə doğulanlar vətən müharibəsində onların qisasını aldı. Azər kimi onlarla, millərlə Azərin qisasını aldı. Yəni 92-də, 90, o həmin dövrdə, necə deyim, köçkün anaların qucağında doğulanlar vətən müharibəsində, bax, 1-ci Qarabağ müharibəsi şəhidlərinin qanını aldılar. Ruhun şad eləm. Ruhun şad olsun. Cənab Prezidentin, mən həmişə deyirəm, hər yerdə bütün çıxışlarımda deyirəm, Cənab Prezidentimizin, Azərbaycanın Silahlı Qüvvələrinin baş komandanı İlham Əliyevin qətiyyəti, dəmir yumruğu sayəsində və qurban verdiyimiz 2907 şəhidin qanı canı bahasına. Kiçik dəhnə kəndi bu Qarabağ vətən müharibəsində bir şəhid verib, Tərxan Qurbanov, Tərxan Zabitoğlu Qurbanov. İndi belə portreti önünə də dayanacaq, borcumuzdur. 15-ci şəhididir orada danışarıb və kəndimizdən, kiçik dəhnədən 3 yaralı var Qarabağ qazisi, vətən müharibəsində. Onlardan biri bayaq dedik, Alı Qədirlidir, şəfə arzuluyuruq. Üçünə də şəfə arzuluyuruq. Müharibəsində kiçik dəhnədən olan, amma ailəlik Mingəçevirdə yaşayan şəhidimiz Tərxan Zabitoğlu Qurbanov, kiçik dəhnənin 15-ci şəhidi. Qarabağ münaqişəsində mən qeyd elədim Azərin portretinin yanında. Kiçik dəhnə kəndi Şəki rayonunun ən böyük yaşayış məntəqələrindən olan kiçik dəhnə kəndi. Qarabağ münaqişəsində 9 şəhid verib, 5 itkin verib. 5 itkindən indiyə qədər heç bir məlumat yoxdur. Və bir şəhid kəndimizin 15-ci şəhidi. Mingəçevir şəhidlər xiyabanında uyuyur. Allah rəhmətləsin. Mən bayaq kiçik dəhnə şəhidlər xiyabanında dedim. Mənim kəndimizə növbəti gəlişimdə Eldar bəylə, Hamil müəllimlə biz gedəcəyik Tərxan Qurbanovu. Ailəsini görüşəcək, onun kiçik dəhnə kəndindən olsa da Mingəçevirdə basdırılıb. Onun Mingəçevir şəhidlər xiyabanında məzarın ziyarətində. Ümid edirik ki, yəqin Mingəçevir şəhər icra hakimiyyəti də bütün şəhidlər kimi, yəqin Tərxan Qurbanovun ailəsində diqqətə salır.
dəqiqədə yox, hər an bu şəhidlərə borcumuz var. Onların haqqını heç vaxt ödəyə bilmərik. Ruhları şad olsun. Fəhləkin hanım, xoş gəlmişsiniz. Şəhidlərimizə Allah rəhmət olsun. Qazilərimizə Allah şəfa versin. Bu şairlərdən biri deyib ki, bəlkə də borcunu vermədim vətən. Ömür bahar deyil, qeydə qayıtsın. Ölsən də qoynunda qoyulun içinə, çürüyü bir oluş torpağın açsın. Bəli, bu şəhidlər vətən uğruna, vətən torpağı uğruna. Qeydər çürüyü, müharibə uğruna, qələbə çalın şəhidlərdir. Allah onlara rəhmət eləsin, ruhları şad olsun. Yəni biz kiçik dəhnəli olaraq, əslən kiçik dəhnəli olaraq həmişə fəxriliyirik ki, xalqımızın zəfər tarixinə, zəfər sanlamasına kiçik dəhnənin də 15 ilini babunlar düşəsindən üzü bu tərəf olanları deyirəm, öz oğullarını qurban verib, ruhları şad olsun. Belə ümid edirik və görürük də, inanırıq ki, dövlət bu şəhid ailələrini həmişə diqqətdə saxlayacaq və saxlamaqdadır. Cənab Prezidentimizin şəhid ailələrinə, qazilərinə çox böyük diqqəti var. Ümid edirik ki, yerlərdəki məmurlar bu diqqətini həmişə əsas tutaraq bu Cənab Prezidentin sərəncamlarından irəli gələn bütün vəzifələri şəhid ailələrinə diqqətdə tətbiq edəcəklər. Buna inanırıq və ümid edirik. Xatırladıram ki, bugünkü qonağımız uzun illər əvvəl də qeyd etdiyim kimi Aynes televiziyasında çalışan, öz dəyərli töhfələrini verən, hal-hazırda da dövlətimizin bütün işlərində öz peşəkarlıq qabiliyyətini əsirgəməyən Aytəkin xanımdır. Xoş gəlin, qonağımızdır. Onu da deyim ki, Aytəkin xanım yaxın aylarda Cənab Ali Başkomandanın sərəncamı ilə tərəqqi medalına layiq görülüb. Bu münasibətində də təbrik edirik. Aytəkin xanım özü də qeyd elədi ki, şəhidlər xiyabanında olarkən qeyd elədi ki, Azərbaycanda 3000-ə yaxın şəhidlərin hər birisi bizim öz övladımızdır. Hər birisinə eyni münasibəti bəsləyirik. Biz də həm edirik ki, bütün Azərbaycanda yaşadığımız kiçik dəhnə kəndini tanıdan, qurur mənbəyimiz olan bu şəhidlərin qazilərinin hesabına ayaq üstəyik, firavan həyatı həyat əldə eləmişik. Mən xalqımızı heç birisini ayırmıram, Ali Başkomandan başda olmaqla bütün xalqımız bu zəfər yürüşündə öz layiqli sözünü dedi. Dünyaya sübut etdi ki, Azərbaycan heç də işğalla barışmır, düşmənin istənilən vaxt qısa müddətdə dediyimiz kimi dəmir yumruqla başını əzməyə qadirdir. Buna görə bütün Azərbaycan xalqını təbrik edirəm. Yaxın günlərdə bizim qələbə günümüz qeyd olunacaq. Dəfələrlə qeyd eləmişəm, yaxın yüzilliklərdə, bəlkə də tariximizin, son yüzilliklər tariximizin ən möhtəşəm qələbəsi olan bu qələbəni adi vətəndaşlardan tutmuş, dövlət rəhbərliyinə qədər anmalıdır, şəhidlərimizi, qazilərimizə qayğı göstərməlidir ki, heç bir vaxt bunlar tarixin səhifəsindən silinməsin. Bəli, dövlət sözün qüvvəti, nurlu səhərə mənim ailə təbrikim var. Nurlu səhərə biz Yaşar müəllim də, bacım Gültəkin də, Kəmalə də müsahibə veriblər. Ailəmizin adından, Oktay müəllimin, Yaşar müəllimin, bacım Gültəkinin, onun həyat yoldaşı xalam oğlu Cəsarətin, bacım qızı Aytənin, sonra Yaşar müəllim, Yaşar müəllimin adından, sonra Samirin, bütün uşaqlarımızın adından, Oktay müəllimin uşaqları Altayın, Eltayın adından, sonra Kəmalə Qulam müəllimin adından, bacım Kəmalə Əzizova və Qulam Əzizovun adından nurlu səhəri təbrik edirəm. Sağ olun. Siz bu nurlu səhər mənə elə gəlir ki, kiçik dəhnə göylərində belə ətrafa nur açan bir, necə deyim, bir proqram hesab edirəm, bir ünsiyyət vasitəsi dünyaya çıxan, kiçik masivdə çıxsa da, kiçik tərkibdə çıxsa da, müəyyən texniki problemlərinə olsa da, bu bir elə bil ki, kiçik dəhnənin iç qaranquşudur internetə, dünyaya çıxışdır. Ailəmiz adından, bütün Alxasovlar ailəsi adından, Cəllovlar ailəsi adından, Əzizovlar ailəsi adından təbrik edirəm. Yəni, biz ailəlikcə Oktay müəllim, Yaşar müəllim, Kəmalə, Gültəkin, hamımız bu nurlu səhəri, məsələn,
Nurlu Səhərin bu axırıncı bizim qazimiz Alı Qədirinin kiçik dənə kəndinə qarşılanması. Bizim ilahi səsimiz olan Zurna Qabanla qarşılanmasını mənə Kemal, bacım Kemalənin oğlu Elsin çatdırdı. Dedi, o linki mənə o göndərdi. Mən düzdür vaxt eləyib baxa bilməmişdim. O da çox mütəəssir oldu. Qazimizə şəfa arzuladı. Geri gəlmişkən elə bir daha ailəmiz adından şəhidlərimizə rəhmət. Qazimiz Alı Qədirli başda olmaqla üç qazimizə də şəfa arzulayırıq. Həm ailəmiz Nurlu Səhərə həmişə nurunu azaltmamağı tövsiyə eləyir, arzulayır. Xəbərin var mıdır ağarımızda? Nə üçün qovuzlar qaldırır fəğan? Demək ki, bundan keçən gecəni dur, seyr et Nurlu Səhərdə. Hər gün səhər tezdə, Nurlu Səhərdə seyr eləmək lazımdır, həyatı, yaşamaq lazımdır. Mən dedim də dünyaya ilk çıxan. Kiçik dəhnənin adı əslində kiçik sözlə başlayır. Mən deyərdim, kiçik dəhnənin böyük görüntüləri var, böyük nailiyyətləri var. Allah sizə qismət eləsin ki, o adı kiçik olsa da işləri böyük olan kiçik dəhnənin bütün işlərini çatdırasınız. Mən ona arzulayıram. Həmişə gəlməyə imkanım olmasa da bütün bağlantılarına sığınırsınız. Sizə də təşəkkür edirik ki, biz Aytəkin xanımın məktəbindən vaxtı ilə qidalanmışıq. Jurnalist canlı həyatın katibi, danışan dilidir. Yəni, bu dil o dərəcədə səlist olmalıdır ki, bütün cəmiyyət bunu qəbul edə bilsin. Biz də buna çalışırıq və sizin keçdiyiniz məktəbi siz qədər olmasa da müəyyən həcmdə keçmək istəyirik ki, ümumxalq məhəbbətini qazanaq və xalqın bütün işlərində öz sözümüzü deyə bilirik. Allah can sağlığı versin. Təşəkkür edirəm borcumuzu. Sağ ol. Niye Orhan Mendi? Sen yanmışsın.